Hər vaxtınız xeyir olsun. Hər vaxtı kanalınızla əzizlərimiz. Yeni bir mənzil çəkib sizə təqdim edəcəm bu gün. Gördüyünüz bu binada yerləşir. 60 kvadrat metrdir. Kupçalı mənzildir. Bu binada qaz verilib, tam yaşayış var. Sənədə də kupçadır. 60 kvadrat metr radnoy 2 otaqlı mənzillə tanış edəcəm bu gün sizi. Binamız 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir bu mənzil. Mansart deyil, qanunlu mənzildir. Alqı-satqımız birbaşa asan xidmətdə aparılacaq. Kupçalı mənzillə tanış edəcəm bugün sizi. Çox gözəl bir yerdə yerləşir Xırdalında. Marşrut xətti birbaşa binanın qarşısından keçir. Deməli, hal-hazırda binanın dəhlizindəyəm. Binanın dəhlizini çəkib sizə göstərirəm. Çox səliqəli binadır. Görürsünüz, hər etajda 4 mənzil var. Tam dolu yaşayışlı binadır. Xırdalan şəhərində çox yaxşı bir yerdə yerləşir, çox rahat bir yerdə yerləşir. Məktəbin yanıdır, dayanacağın yanıdır. Bütün yayış obyektlərinə yaxın bir ərazidə yerləşir. Mənzilin girişinə doğru hərəkət edirəm. Belə gözəl qapılar seçib qoyublar, bahalı qapılar qoyulub. Görürsünüz, bu qapıların hər biri kodlandı. Mənzillərə aid qapılardır. Daxil olan mənzilin içərisinə tam təmirlidir. 60 kvadrat metr çox münasib qiymətə satılır. Radnoy 2 otaqlıdır. 47 min manata təklif olunur. Hazır kupçalı mənzillərdir. Mənzilin dəhlizidir. Geniş bir dəhlizi var. Çox rahat mənzildir. Buradan da tam təmir edilib. Buradan dəhlizdən sol tərəfdə sanitar qovşaqdır. Sanitar qovşaqda yeri istifal ediblər. Görürsünüz, aksesuarlar bağlanacaq. Yerə istifal yığılıb. Tam təmirli. Burada lazımı qədər iridir. Görürsünüz mü? 60 kvadrat metrdir, 47 min manata təklif olunur. Satışda hər büdcəyə uyğun mənzillərimiz var, həyət evlərimiz var. Zəng vurarsınız, tam ətraflı məlumat alarsınız. Burada yerləşir mətbəx, belə gözəl qapılar qoyublar. Görürsünüz, mətbəxlə də tanış edim sizi. Mətbəx arası gördüyünüz kimi belə kafellər işlənilib. Kombi sistemi çəkilib. Hazır vəziyyətdə sayğacıların hər biri quraşdırılıb. Buradan daxil oluruq yataq otağına. Dəhlizlə üzbəüz yataq otağıdır. Burada gördüyünüz kimi lazım qədər iri ölçülədir. Səliqəli təmir edilib. Tam məktəbin yanında yerləşir. Düz məktəbin yanında bu bina. Marşrut xətti də binanın qarşısından işləyir. Yaxınlıqda orta məktəblər, böyük set, marketlər, park var yaxınlıqda. Çox yaxşı yerdə yerləşir Xırdalan şəhərində. Burada yerləşir qonaq otağı. Burada lazımı qədər iri ölçüdədir. Qiymət 47 min manatdır. Buradan balkona da keçid var. Ekranda görünən nömrələrlə əlaqə saxlayıb tam ətraflı məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun, salamat qalın.